Biz bugün Bubble Stars adında bir oyun oynayacağız. Ve siz dostlar, Bubble Stars oyununda bugün biz çalışacağız ki 800 kupadan çok ya. Belki de 900 artık. Bakın çok. Ya bakın 790. Ben neyse. Gittim. Bütün 5 komanda yığıldı. Oyuna hazırız. İnşallah mənim normal komanda yoldaşı düşsün. Noob düşməsin. Deyəsən elə noob düşüb. Deyəsən. Getdik. Bu spirit shot toxunucu ilə getmək daha məsləhətdir. İndi lazım deyil, indi lazım deyil. Sizlə görüşmək. Gedin. Bu yerdə artıq 4 dənədir. Niyə sən döyüşə girmək istəyirsən təkcə? Xəbərim var ki, döyüşə girsən səni tək öldürəcəklər. Başa düşmür ki, döyüşə girsən səni öldürəcəklər. Hə, indi hələ o baş... Bir şey olar, indi bizi öldürəcəklər. Öldürülən komanda biz bak bu artık başka mesele. Bu artık başka mesele. 3 dəfə ki, mənlə bir komanda da belə bir, yəni sırf bu oyuncu düşüb. Bilirdim. Ah, ah, buraya geldim, buraya geldim, buraya geldim, buraya geldim. Ne oluyor ki ya? Neyse, nasıl oynamak istiyorsun? İki defa oldu, çok bilmiyorum. Ama onu bilirim ki, neyse her şey dövüşte. Komanda yoldaşlarım dövüşecek. Gedirdi. Yalnız ve yalnız döyüş. Şaşırsız yani. Başka hepsine yalnız döyüş. Ama istirdiler. Yalnız döyüşmek, savaşmak, yukarı bölmek. Böyle bir fikirlerle bunlar girdiler bu oyuna. Ama bu oyunu biraz rahatlaşmak için ölürler. Hem öyle bütün oyunları biraz rahatlaşmak için ölürler. Ah, gedim buradan. Zayıflar. Bir zayıflarla döyüşmürük. Ona görə çoxsa zəifsiz. Sizin çox incitmək istəmirik. Bura gəldim. Bura gəldim. Bam. Oyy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 
Son tikiyle beni öldürür. Buna bakar. Ha, burada yoktu. Ve şimdi ağladık. Hemen donca yok. Hehe, hemen donca gelmedi. Ay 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 ay. Öldürdük. Şimdi robotu öldürelim. On bir cüt. Eyvah. Çok süper. Ah, orada da 11 cüt olanlar. Onları indi bombartmanı diyecekler. Burada indi robot hayata geldi. Yok. İndi yok da ne olur. İndi yok. İndi yok. İndi bizi her taraftan vururlar. Yok da indi niye geldi axı. Bu tıpır robot. Dur baxın belə, indi baxın belə. Mənim canım çox deyil və üstəlik hələ robot da gəldi. Bu
Yeni cüzdan 15-15 olur. Və robot həmişə şişmir bizim dalımızda uçur. Niyə robotlar həmişə mənim dalımda düşür? Bilmirəm. Bir dəfə görməmişəm ki, robotlar mənim dalımda düşməsinlər. Şaşırsınız. Amma mənim 28-dir. Gözüm, ha, onu da bombardıman elədilər. Qələbə. Yuhu, bu qələbəni mən gözləyirdim. Heç nə vermədilər, mən birinci yer tutdum, elə bir. Mən heç nə vermədilər, namaz gəlir, birinci yer tutursan zəhmət çəkib, heç nə vermirlər. Belə şey olar. Nə vaxtsa elə bir şey görmüşsünüz, əziz dostlar. Hə, belə, qələbə, bir komandanı artıq dağıtdıq. Amma üstümüzdə yalnız və yalnız 2 dənə gücləndirici var. Nə vaxt ki, onlarda 4 dənəsi var. Üstlərində 8 dənə. Rəqiblər artıq güclənir. Amma biz zəifiyik. Bunlar bu vaxtın səhvələri gedirlər. Onu da verilin. Canımız getdi, belə. Amma o mənim yanımda gəlməlidir. Mən proyam artıq. Həqiqətən, əziz dostlar. Götürdük, irəli. Bura, bura, bura. Akadiyama, akadiyama. Bu var akadiyama. Bu müsələ ama akadiyama. Bir robot mənim damıza qasır. Həm işə keçmir. Mən artıq buna təcrübələndim. Amma mənim canım azdır. Burası da var. Biraz canım robot öldürürəm. Çox az. Gözü komanda yoldaşım kömək edir. Nəhayət. Bizdən gücləndirəcək. Canım indi çox atmalıyam. Öz bombalar bu hərsə qoydu. 14 dənə oldu ya artıq gücümüz. 3-3 dənə komanda qalıb. Aha, bura bombalı qaldı. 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 Gəldi, özdə gücdür. Bombalı qaldı. İndi biz məcərdə bu boyur ağını ağır verəcəyik. Və əla! Yuhu! Nəsəsiz dostlar, indi yenidir. Amma çox da hiss olunmur. Ümid deyil, bir sözlə ümid. Bu necə gücdür? Ona qarşı mən getməyəcəm. Kimə qarşı gedərəm, gedərəm. Yalnız ona qarşı getmərəm. Bu bir söz nə gücdür? Amma o qədər də gücdür deyilmiş. Doğrudan da, artıq bizim 6-dan gücümüz var. Və birində o Frankenstein-lə götürdük. Gələn yoxdur, gələn yoxdur, bax, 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 bax. Ayda, heç birində onu vura bilmədim. Bura gəl, bura gəl. Yoxdur. Burada da, yenə Frankenstein. Bu nədir, axı biz onu öldürmüşdük. Deməli, o onun komanda yoldaşıydı. Və robot qeyd alınıb. Amma hələ bilmirəm harada.
7 dana. Ala ala. Dan süpürcüsü. Burada 11 tane süpürcüsü olan var. Ve Frankenstein'le gelen de kız var. Yaxşıdır. Əsas odur ki, kupa çıxmadı. Hı-hı. Bu da çox yaxşı gec. Və o. Bu nə? Topu götürdüm mən bilən. Ha, topu götürsən futbol oyunu oynayırsan. İndi heç bir şey düşmüşəm. Topu götürdük. Ha, gol attık. Ne gol gəlib. Acan burada neçə top oynamaq lazımdır ki bəyəm? Darbe sopun. Nasıl topa çalar? Ha, topu bu kız aparır. Yaşa, duruşa. Ya da topu verdi ya, Şatan. Bu oyun gibi. Ümid eləyirik ki, bu dəfə biz gol vuracaq sizlə, əziz dostlar. Düşünürəm ki, çətin olacaq. Top komanda yoldaşımızdadır. Məcəlirəm ki, belə etsin, olmayacaq. Gəlin buradan. Toplardan